Sentyabrın 10-da Azərbaycan da gözlənən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arıb ir yağış yağacağı gözlənilir. Ayr-ayrı yerlərdə leysan xarakterli olacağı, şimşək çaqacağı ehtimalı var. Gündüz yağıntılar tədricən kəsiləcək. Gün ərzində güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 16-19 dərəcə isti, gündüz 19-22 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə leysan xarakterli yağış yağacağı gözlənir. Ayrı-ayrı yerlərdə intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə sulu qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara-bir güclənəcək. Havanın temperaturu gecə 15-19 dərəcə isti, gündüz Düz 23-28 dərəcə istiləcək.